Başa düşmək olardı ki, Qarabağın özünə gəlməsi üçün müəyyən qədər vaxt lazım olacaq və görə indi bu vaxt keçib ya yox, məhz bu oyundan sonra onu biləcəyik artıq. İnter arenadakı oyunun son... Bəli, ilk tur olduğundan ötən görüşdə də biz bunu izləmişdik. İndi Azərbaycan Respublikasının dövlət bayrağını hər iki komandanın kapitanları qaldıracaqlar. Dörd tur Rəşad Sadıxov komandanın kapitanıdır. 15 Rahid Əmirquliyev, 18 İlqar Qurbanov, 20 Richard Almeyda, 21 Arif Daşdemirov, 55 Bədavi Hüseynov, 91 Coşkun Diliyev və 99 Danik Kintana. Oldu Danikin. Kintana bir neçə dəfə fərqlənə bilərdi. Ancaq bundan istifadə edə bilmədilər və görə indi Azərbaycan çempionatının ilk oyununda Qarabağ necə təsir bağışlayacaq. Orxan Sadıqlı qapçıdır, Sərtan Taşqın, Zeyn Silva Kruz müdafiəçi, Məmməd Quliyev yarı müdafiəçidir. Samir Zərgərov, hücuma meyilli yarım müdafiəçidir Mirsahib Abbasov və Pərdiz Fərcad Azad artıq meydanda. Çox şüman ki, Samir Zərgərov. Bəli, Samir Zərgərov ağla gəlir ilk həmlədə, ilk düşüncədə. Ötən mövsümü Qəbələdə keçirib bu futbolçu, əvvəllərdə İnterdə olub. Qapı qarşısı ötürmə başlar, bir zərbə! Ruslan Abuşov! Mükəmməl alındı! Çox gözlənilməz bir qol Ruslan Abuşovdan. Həqiqətən də heç kimin ağla gəlmədiyi yerdən topu başla qapıya göndərir Ruslan Abuşov. Hətta biz gözləyirdik ki, başqa bir zərbə olacaqmı görəsən, bu anda topu qapı torlarında gördük. Olcuq gəlib baxaq, Qarabağ müdafiəsi necə səhvə o verdi. Salcanda, əslində mən gözləyirdim ki, top digər mövqəyə ötürüləcək, yəni Abbas Suyanova ötürüləcək, amma İlkin Qırtımovun ötürməsi və Ruslan Abuşov topu qapı torlarına göndərir. Şeyç izləyə qaldı topu, yəni heç bir reaksiya verə bilmədi Şeyçdən. Bu üçün daha real namizətdir, ancaq Abla Ramazanov da vura bilər. Canlı səddə 5 oyunçu var. Ruslan Abuşov zərbəsi var! Ruslan Abuşov! Abuşovun günüydü buyur. 2-1. Ruslanın günüydü buyur. Həqiqətən çox mükəmməl yerinə yetirir. Cərmə cərbəsini 2-1. Mahir Mədətov meydana daxil olmaq istəyirdi, amma bu planını da Qurban Qurbanova Ruslan Abuşov bir neçə dəqiqədə ləngitməli oldu. Çox mükəmməl cərmə cərbəsi və Ruslan Abuşovun günüdür buyur. Həqiqətən də qoruyu saxlaya bilsə təbii ki və mükəmməl göndərdi topu. Çox gözəl zərbə. Qapının sağına, qapçının sağına. Canlı səddə dəymişdi top. Ola bilsin ki, Şeyçi ona görə komanda yoldaşlarını qınayırdı, günahlandırırdı. Bir daha baxırıb, bəli, canlı səddə dəydi top. Ona görə də Şeyçi üçün topu çıxartmaq çətin oldu. Ruslan isə milli komandanın heyətində də bu cür cərmə zərbələrindən qollar vurub. Bir də bir sahib, əkiz cərbədən. Rauf Əliyev saxladı topu uzaq küncə. Top yaxın küncə getdi, yaxın. Yəqin ki, o yerinə yetirəcək. Ya Ruslan, ya o, Skarlata, keç, əkməyə düşdü və qol! Yenə inter standart vəziyyətdən və birbaşa cərimə zərbəsindən fərqlənir. Çox gözəl qola imza attı. Dəşələrinə baxaq. Yaxın aşağı küncə getdi top və Tadda Simaitis bu topa reaksiya versə də ona yetişə bilmiş. Niyə yetişə bilmədi? Çünki top canlı səddin dayandığı zonadan getdi. Ora qapçı çata bilmir. Demişdi, Interin daha bir şansı olacaq. Həmin o şanslardan biri standart vəziyyətdə. Bütün qüvvə ilə irəlidədir. Bütün qüvvə ilə və qol! İnanılmaz
kırmızısını almışım. Top partinin en siyasında birinci pille işlenir. Daha da Simaitis'e bu sehfi bağışlamayacaklar yakin ki. İnanılmaz bir sehf. Ruslan düşünmürem ki kafaya zərb indirildi. Sadece sert ötürme verildi ki orada. Belki de havada kimse müdaxil eləsin ama daha da Simaitis yuxuladı. Baxırıq. Hop. Elbette. Quş tuturdu. Tek yumruğuyla topu çıkartmak istedi. Bu kapçı için bağışlanma sehfi. Bu kapçının golüdür. Yani tamamıyla başka hiçbir şeyle. Kapçı belə toplara heç vaxt tək yumruğuyla getmemek. Başlayan tərəf olur. Bəli, iki hesabıyla başa çatdı həmin oyun ve son dəqiqələrdə demək olar ki Inter məğlubiyyətdən qaça bildi. Kapı karşısı ötürmə və hesab açılı. Denis Silva Cruz oyunu ikinci dəqiqəsi maralıdır ki bu oyunda da ikinci dəqiqədə hesab açılır. Yəni bu oyunda da biz çox gol görəcəyimi axır vaxtlar. Yəni bu tur daha doğrusu bəli erkən qollar və kifayət qədər bu qollu maçlar indi də Inter artıq ikinci dəqiqədə hesab açır Denis Silva Cruz'un zərbəsi ilə. 17-ci gol olur Elnur və bir qədər əvvəl də qeyd etdim. Bilmirəm bu qarşılaşmada məhsuldar olacaq ya yox amma belə start görünür ki artıq bu qarşılaşmanın da kifayət qədər məhsuldar və gərgin keçəcəyinə xəbər verir amma hər halda tələsməyə hasilləri qabaq. Və standart vəziyyət yerinə yetirildi. Qapıya doğru zərbə vurmaq lazımdır. Daha bir cəhd və gol! İkinci gol və artıq Inter rahatlaşa bilər bu goldan. Sonra oyunun 61-ci dəqiqəsində Inter hesabı 2-0 edir. Və ilk golda olduğu kimi, Ağbala Ramazanov. Ağbala Ramazanov. Mən kimi edirdim ki Ağbala Ramazanov biraz əvvəl onu fikirləşirdim ki gol vuranda bəlkə də sevinməz. Amma o çaşqınlığı rəqibə fürsət verir ki, versinsə. Topa Rahil Məlikov toxunmalıydı ama Rahil topu uzaqlaşdıra bilmədi və qapçı da orada topu əslində mövqe sevməcə sürət tuta bilərdi, irəli çıxmalıydı vaxtında bir qədər. Elvin Bədəlov meydandadırsa. Təbii ki məcazi mənada. Əgər Elvin Bədəlov meydandadırsa mənim yəni şəxsi qənaətimdir. Bu kimsə məndən razılaşmaya bilər. Sadəcə onu bilirəm ki Elvin Bədəlov bu əvəz etmənin hər iki tərəfi var. Bu arada bəli. Rauf Aliyev 1-1. Inter hesabı bərabərləşdirir 87-ci dəqiqədə. Mən dediyim oldu mu doktor? Bu partajı, partajı hələ götürməmiş partadır. Hiç bir əməyi olmadı. Qolun təkrarını izləyək. Keçmiş Neftçililər. Slavik ötürmək edir. Rauf Aliyev. Yəni demək istəyirəm ki, Jairo yeri boşaldı. Jairo orada olmalıdır. Təkrardan, başqa Rauf'dan təkrardan daha dəqiq görmək olar. Budur, Elvin Bədəlov. Elvin Bədəlov. Elvin Bədəlovun yaxın küncdə durub baxırdı, gördünüz. Amma yenicə meydana çıxmışdı. Yaxın küncdə durub topa baxırdı Elvin Bədəlov, fikir verilirsə. Fərqli nəticə görərdik bu hücumun sonunda. Rauf məqsədi keçir. Fəqətən 2-1. Inter hesabda ileri çıxır. Bəli, 2-1 sonuncu dəqiqələrdə 93-də gəl 2-ci dəqiqədə Rauf Əliyev hesabı 2-1 edir və Inter hesabda ileri çıxır. Bax budur cəza. Budur. Ədəd keçən anlardan düzgün istifadə etməməyin nəticəsi. Santini tələsdirir futbolçularını, özü daşıyır topu. Santini, bravo. Doktor Santini neçə çöktü və bu çöküşdən də istifadə elədi Inter. Ələxsuda Rauf Əliyev hesabı Interin xeyrinə dəyişir. Məqsəd sahib səhvə yol verdi müdafiədə. Rauf topu ondan uğurlamağı bacardı. Fariz Yusufov sarı vərəqə verdi Rauf Əliyevə. Belə də etmək lazım idi, çünki geyimini çıxartdı. Ondan başqa da vaxtı da uzadırdı və bəli. Daha bir sarı vərəqə Salahət Ağayevə. O da düzdür. Çünki Santini topu mərkəzə qaytaranda Səlahət qaçdı. O topa bir zərbə vurdu ki top uzaqlaşsın mərkəzin içəri sayılır. Amma çöldəymiş yəni, kimi görünür. Yenə də biz Burak Ustan nəsə demək çətindir amma Burak Ustan görünən olur ki sanki biraz içəridədir. Zərbəni hara vuracağını söyləyirlər. Nizami Hacıyev və Rəşad Əzli yox. Top Rəşad Əzli'nin əlinə dəydi. Qapı xəttindən keçdi və maçda hesab açılır. Rəşad Əzli yaxşı reaksiya göstərmişdi. Ən azı topun istiqamətini tapıb hətta. Nizami Hacıyevin ilk qolu yeri gəlmişkən səhv etmirəmsə. Hər halda ikinci hissədə gövdəsinə aşağı deyəli. Olduqca aşağı sürətli bir oyun izləyəcəyik. Bunu artıq indidən əminliklə söyləmək olar. Ruslan hazırda topladı, ötürməsini Ağbala Ramazanova etdi. Ağbala Ramazanovdan cərimə meydançası istiqamətinə ötürmə. Əla zərbə vurmaq imkanı olar və gol! Rauf Əliyev Interi yenidən hesabda önə çıxarır. Bir daha baxaq.
oyundan kənar vəziyyəti Tural Hümmətov pozurdu bu epizodda. Emin Cəfər Quliyev də sayıqlığını itirdi bir anlıq. Abla Ramazanov yaxşı gördü Rafı boş mövqəyə asılan yerdə. Rauf topu Rəşad Əzlinin qurduğu qapının uzaq küncünə doğru göndərdi və bu maçda ikinci gol. Məğlubiyyətdən yaxa qurtarmağa çalışacaq. Qara buludlar Azalın başı üzərindən çəkilmək istəmir. Rauf Əliyev, Rauf Əliyevdən Ağabalaya ötürmə və 3! Bu dəfə Ağabala Ramazanov Rauf Əliyevin ötürməsini qapıya göndərdi. Və bu iki gol da elə artıq Rauf Əliyev çox yaxşı gördü Ağabalanı. Və gol fikir verir. Yenə fikir versəniz, ofsaydı Tural Ümmətov pozurdu. Bu oyunun antiqəhrəmanı hesab etmək olar. Hər penaltiyə səbəb oldu. Bundan başqa da vurulan iki golda oyundan kənar vəziyyəti pozurdu Tural Ümmətov. Və Ağabala Ramazanov da bu oyunda gol vurmuş oldu. Ağabalanın ikinci topudur bu mövsümdə. Daha əvvəlki oyunlarda Sumqayıtın qapısına yol tapmışdı. Sumqayıt komandasının qapısına gol vurmuşdu və həmin görüşdə oynadı Abdullayev. Abışov istiqamətinə, Abışovdan Slavik Alxasov. Alxasov komanda yoldaşlarına baxır. Yenidən Ruslan Abışovu topla görüşdürdü. Ruslan Abışovdan cərmə meydançasını ötürmə edilir. İlkin Qırtımov cərmə meydançasından kənara çıxdı. Ötürməni qapı önünə edir və gol! İnter hesabı açır Ağabala Ramazanovun golu. Oyunun 22-ci dəqiqəsində Pərviz artıq İnter hesabı açıq. Qapçı nə etsin, Anar Nəzirov nə etsin ki, belə bir vəziyyətdə yəni fikir verir. Hanı mərkəz müdafiəçiləri? İki mərkəz müdafiəçisi hara baxır? Miguel Lorenzo, Jovan Kırneta deyək, hansını deyək, Adil Nağıyev. Hara baxırdılar ki, belə bir vəziyyətdə hesab açılır və beləcə 1-0 İnter komandası hesabı önə keçir. Ağabala Ramazanov üçüncü qolunu vurdu, hörmətli tamaşaçılar.